Salam dəyərlər izləyicilər. Bildiyiniz kimi 30 avqust 2022-ci il tarixində ibtidai sinif müəllimlərinin bir qismi üçün artıq sertifikasiya imtahanı keçirilmişdir və mən sizlər üçün bu videoda imtahanda istifadə olunmuş 3 test tapşırığının izahını verəcəm. Öncedən qeyd edim ki, suallarda yazdığım addətlər imtahanda olduğu kimi olmaya bilər, çünki mən bu sualları müəllimlərimizdən aldıqdıq məlumatlar əsasında tərtib etmişəm. İndi isə sualların izahına keçə bilərik. 1-ci sualımız belədir: ABSC kvadrat BSC-yə e, bərabərtərəfli üçbucaqdır. Kvadratın tərəfi 12 sm olarsa, şəkildə verilmiş ABYS-də beşbucaqlısının perimetrin tapın. Bilirik ki, istənilən fiqurun perimetrin tapmaq üçün onun bütün tərəflərinin uzunluqları cəmini hesablamalıyıq. İlk öncə həmin beşbucaqlının tərəflərini tapaq. Kvadratın tərəfi 12 sm-dirsə, bütün tərəfləri 12-dir. Yəni biz kvadratda bütün tərəfləri 12 sm qeyd edə bilərik. Və şəkildən də göründüyü kimi BC tərəfi eyni zamanda bərabərtərəfli üçbucağın da tərəfidir. Yəni BC hər iki fiqur üçün ortaq tərəfdir. Belə çıxır ki, bərabərtərəfli üçbucağın bir tərəfi 12 sm-dir. Bilirik ki, bərabərtərəfli üçbucağın bütün tərəfləri 12 sm bütün tərəfləri bir-birinə bərabər olduğu üçün bütün tərəflər də bir-birinə bə bərabər, yəni 12 sm olacaq. Yəni yazaq 12. İndi biz ə, həmin o A B Y C D beşbucaqlısının özünü qeyd edək, həmin fiquru. Deməli A B B Y C və C D A D. Beşbucaqlının da beş tərəfi var. Deməli biz beş tərəfin də uzunluqlarını toplamalıyıq. Şəkildə gördüyümüz kimi beşbucaqlının bütün tərəfləri 12 sm-dir. Onda biz 5 dəfə 12-ni toplayacağıq və ya həm də qısaca yaza bilərik 5 * 12 vurmanın köməyi ilə 5 * 12 isə 60 sm verir. Qeyd etdim ki, bu sual MHM tədris mərkəzinin riyaziyyat məsələləri kitabında var və Ə, həmin sual olduğu kimi deyir. Sadəcə olaraq orada kvadratın perimetri verilmişdi. Burada kvadratın tərəfi verilibdi. Əgər kvadratın tərəf, perimetri də verilsəydi, biz bir-iki kvadratın dörd tərəfi də bir-birinə bərabərdir. Bir tərəfin uzunluğunu tapmaq üçün perimetri 4-ə bərabər hissəyə bölərdik. Növbəti suala keçək. Növbəti sual belədir. Sinifdə 24 şagird var. Balanlardan 6-sı əlaçıdır. Şagitlərin adları yazılmış kartlar olan torbadan bir kart çıxarsaq Əlaçı olmayan şagirdin adını çıxma ehtimalını tapın. Və deməli biz də 24 nəfərlik bir siyahıdan adları biz kartlara yazırıq və həmin kartları torbaya yığırıq. Daha sonra həmin torbadan bir kart çıxardırıq. Bilirik ki 24 şagirddik, onda 24 dənə də kart olacaq və onlardan altısı əlaçıdır. Ancaq bizdə əlaçı olmayan şagidlərdən danışır. Yəni əlaçı olmayan şagidləri bizdən istəyir. Ona görə ilk öncə 24-dən 16 çıxıb əlaçı olmayan şagidlərin sayını tapırıq. Tapdıq 18. Bəs ehtimalı necə yazırdıq? Ehtimalı yazanda məxrəcdə mümkün halların sayını yazırıq. Mümkün hallar əlbəttə ki, torbada olan kartların sayıdır. Torbada da 24 şagird olduğu üçün 24 dənə də kart var. Deməli məxrəcdə yazırıq 24. Bəs surətdə nə yazacaq? Surətdə bizdə şərtdə nə istəyirsə, sualda nə istəyirsə. Bizdə ən aşağı olmayan şagidlərin şagirdin adını çıxma ehtimalını istəyir. Ona görə də ən aşağı olmayan şagidlərin sayını da surətdə yazmalıyam. Yəni surətdə yazacam 18. Ola bilər ki, variantda olduğu kimi bu şəkildə cavabımız verilsin və ya hətta bu şəkildə cavab verilməsin. Onda biz həmin aldığımız kəsrin həm surətini, həm də məxrəcini Mümkün qədər böyük bir ədədə eyni birədə də bölürük. 18-in də 24-ün də bölündüyü ədədlər. Hər ikisi 2-yə bölünür. Hər ikisi 3-ə bölünür. Hər ikisi 6-ya bölünür. 6-dan böyük bölənləri yoxdur. Yoxlasaq, yəni bilə görərik ki, 6-dan böyük bölən yoxdur. Ona görə 18-i də 6-ya bölə bilərik. 24-ü də, də 6-ya bölərik və nəticədə 4/3 alarıq. Yəni cavabımız ya 24/18 şəklində verilməli, ya da ixtisar gedib 4/3 alınmalıdır. Yəni deyirəm, bu sualda ifadə olan ədədlər, yəni şərti xarakter daşıyır. Yəni ancaq sualın şərti olduğu kimi də başqa ədədlər istifadə olunmuş ola bilər. Əsas sualın mahiyyətini anlamaq və həll yolunu bilməkdir. 3-cü sualımıza keçək. 3-cü sualımız tənlikdir, iki mötərzəli idi. Biz tənliyi ən sadə model qurmaqla həll edə bilərik. Yəni əsaba əməllərin yerini qarışdırmamaq üçün tənliyi həll edərkən model qura bilərik. Modeldə də əlbəttə ki, hesab əməllərinin ardıcıllığına fikir verəcəyik. 1-ci mötərzənin çərəsində x var. X-in üzərinə 16 əlavə edirik. Daha sonra aldığımız ədədi 4-ə vururuq və 5-ə bölürük. Ən sonda isə alınan yeni ədəddən 4 çıxıb cavabda 28 alırıq. İndi modeli həll edək. Qeriya doğru həll edərkən toplamazsa çıxırıq, çıxmazsa toplayırıq. Vurmazdsa böləcək, bölmədsə vuracaq. 4 çıxıldığı üçün 4 üzərinə gəlirəm. 28-lə 4-ü toplayıram, 32 verir. Teşə böldüyümüz üçün 5-ə vururam, 160 verir. 32-ni 5-ə vurduq. 4-ə vurulduğu üçün biz 4-ə bölürük. 160-ı 4-ə böləndə 40 verir. 16 üzərinə gəldiyimiz üçün biz 40-dan 16 çıxırıq. Deməli x-i tapmaq üçün 40-dan çıxırıq 16-nı. Cavabımız olur 24. Hələlik suallarımız bu qədər. İnşallah əlmas suallar keçdikcə sizlərlə paylaşmağa çalışacağam.